Uşaqlıq boyun xoş xəstəliklərindən daha geniş yayılmış bir patologiya uşaqlıq boynunun və yaxud da biz ona servikal kanalın polipləri deyirik. Bu törəmə şəklində formalaşır və törəmə şəklində baxdığımız zamanı uşaqlıq boyunda vizualizə olunur. Adətən silindrik epiteldən yaranır. Yaranma səbəbi silindrik epitelin travması nəticəsində və yaxud da ki, hormonal pozunluqlar nəticəsində yaranır və hüceyrələrin sürətli bölünüb böyüməsi nəticəsində bir törəmə formalaşır. Təbii ki, poliplər xoş xəstəlik patologiyalardır və 95-96% hallarda bunlar özlərini xoş xəstəlik aparır. Lakin 5% hallarda bunların xərçəngə keçmə ehtimalı olduğu üçün yaxşı olar ki, patologiya aşkar olunduğu zamanı mütləq onkoginekoloqların konsultasiyası olunsun və ehtiyac olunduğu zaman həmin poliplər götürülüb histoloji müayinəyə göndərilir. Servikal kanalın polipləri ilkin mərhələlərdə asimptomatik keçə bilir. Lakin bir qədər böyük ölçülərdə olduqda uşaqlıq yolundan axıntılar, cinsi əlaqə zamanı qanama, cinsi əlaqə zamanı ağrı kimi simptomlarla özünü büruzə verir. Və bu simptomları özündə aşkar edən xanımlar mütləq onkoginekoloqun konsultasiyasına müraciət etməlidirlər və müayinə əsnasında əgər polip aşkar olunursa, həmin polipin tamamilə götürülüb histoloji müayinə aparılması vacibdir.